Rusya xeyli dərəcədə Türkiyədən və müəyyən qədər Azərbaycandan asılı vəziyyətə düşüb. Ona görə Azərbaycanın ərazi bütövlüyün istiqamətində atılan addımlara əvvəlki kimi sərt, yəni birbaşa müharibə ilə, birbaşa müdaxilə ilə təsir göstərmir. Rusiya-Ukrayna müharibəsində Rusiyanın xarici təsir imkanlarının məhdudlaşdırılması Rusları xeyli dərəcədə Türkiyədən və Azərbaycandan asılı vəziyyətə salıb. Bu sözləri Kanal 13-ün efirində çıxışı zaman Müsavat Partiyasının sədri Arif Acılı söylüyüb. Ona görə də Azərbaycanın ərazi bütövlüyü istiqamətində atılan addımlara əvvəlki kimi sərt müdaxilə etmirlər. Amma bu gün də Qarabağda baş verən prosesləri Ruslar idarə edir deyə o əlavə edib. Rusiya-Ermənistan münasibətləri bütövlükdə bu prosesin daxilində olan bir məqamdır. Yəni, bütövlükdə proses yalnız Rusiyanın Ermənistanda hakimiyyət dəyişikliyi istəyinə bağlı olan bir məsələ deyil. Rusiya-Ukrayna müharibəsində Rusiyanın xarici təsir imkanlarının məhdudlaşması faktiki olaraq bu konfliktlər üzərində Rusiyanın təsir imkanlarını da məhdudlaşdırıb. Eyni zamanda bu prosesdə Rusiya xeyli dərəcədə Türkiyədən və müəyyən qədər Azərbaycandan asılı vəziyyətə düşüb. Ona görə Azərbaycanın ərazi bütövlüyün istiqamətində atılan addımlara əvvəlki kimi sərt, yəni birbaşa müharibə ilə, birbaşa müdaxilə ilə təsir göstərmir. Ancaq burada yenə də Rusiyanın izi var və bu münaqişəni Rusiya bugün də idarə edir. Əməliyyatlar başlamazdan əvvəl Azərbaycan hakimiyyəti Rusiyanı xəbərdar edibdir. Əməliyyatların yekunu da məhz Rusiyanın sülh məramlı qüvvələrinin təşəbbüsü, onların irəli sürdüyü təkliflər onların vasitəçiliyi ilə həyata keçirildi. Yevlaxda Azərbaycanın öz ərazisində olan öz əhalisinin nümayəndələri ilə görüşündə də Rusiya nümayəndəsi iştirak edirdi. Yəni, məsələyə biraz dərin yanaşaq. Qarabağda Rus sülh məramlı qüvvələri var və bağlanmış razılaşmaya əsasən, 10 noyabr sazişinin 4-cü bəndinə əsasən, Erməni silahlı qüvvələri uzağı 2020-ci ilin dekabr ayında Qarabağı tərk etməli idilər. Qarabağda Rus sülh məramlı qüvvələri adı altında hərbi birləşmələr var, amma eyni zamanda Qarabağa Ermənistandan sursat daşınıb və bu sursat, bu hərbi lavazimat Rusiyanın nəzarəti altında olan Laçın dəhlizindən keçərək bu yana gəlib. Orada o blindajlar, o səngərlər Rus sülh məramlılarının gözü qarşısında qazılıb. Orada olan silahlı qüvvələr elə faktlardan biri ondan ibarətdir ki, Rusiyanın bazalarının çox yaxın bir yerində burada olan erməni separatçılarının silahlı dəstələrin, nümayəndələrinin blindajları olub, silah anbarları olub və s. Yəni, əslində, üçtərəfli sazişin bəndlərindən birinə uyğun olaraq Rusiyanın orada olan sömərəli qüvvələri ümumiyyətlə orada silahlı dəstələrin qalmasına imkan verməməli idilər və uzağı 2020-ci ilin dekabr ayında onlar oradan çıxarılmalı idi. Ancaq onlar çıxarılmayıb, onlar orada qalıblar.